Biz Bakı şəhəri Yasamal rayonu Bəşir Səfəroğlu küçəsi 14 ünvanının vərəsələri, sakinləri və məcburi köçkünləri adından şikayətimiz var. Hörmətli cənab prezidentimiz, ali baş komandanımıza İlham Heydəroğlu Əliyevə və birinci vitse prezidentimiz Mehriban xanım, Heydər Əliyev fondunun prezidenti və dövlətimizin sadiq məmurlarına. Ondan ötəri ki, hörmətli prezidentimizin göstərişi var ki, Bakı şəhəri Sovetski adlanan ərazi sökülsün, köhnə evlər və yerində yeni hündür mərtəbəli evlər salınsın. Biz çox razıyıq. Sağ olsun cənab prezidentimiz. Buna baxmayaraq biz dəfələrlə Nurgün Qrup MMC şirkətində olmağımıza baxmayaraq Nurgün Qrup MMC şirkətindən biz sakinlərə, vərəsələrə, məcburi köçkünlərə bildiriblər ki, bizim hal-hazırda sizi köçürtməyə imkanımız yoxdur. Sual olunur, 22 il bundan qabaq Bakı Şəhər İcra Hakimiyyətindən sərəncam alıb, söküb yerində hündür mərtəbəli binalar inşa etsinlər. Buna baxmayaraq, Nurgün Qrup şirkətindən onu da bizə bildirdilər ki, bizim şirkətdən narazılığınız varsa, məhkəməyə müraciət eləyə bilərsiniz. Bununla əlaqədar biz 2008-ci ildən düz 2019-cu ilə qədər, bugünkü günə qədər biz məhkəmələrdə qalmışıq. Biz insanlar yorulmuşuq məhkəmələrə gedib gəlməkdən. Onunla əlaqədar 28-i, 10-cu ay 2016-cı ildən düz 18-i, 7-ci ay 2018-ci ilə qədər Yasamal rayon məhkəməsində məhkəmədə olduq. Məhkəmədə bizə orada bir çox nüanslar aid olundu ki, bizim yaxın qohumumuz Aydəmirov Musa Aydəmirovunun nəticəsi olan 1982-ci il təvəllüdlü Aydəmirov Abbas Əli Abbasoğlu Nurgün Qrup MMC şirkəti ilə biz vərəsələrdən, sakinlərdən xəbərsiz müqavilə bağlayaraq müqavilə əsasında Nurgün şirkətindən 200 minindən yuxarı pul və 2 ədəd avtomaşın almışdır. Bunların hamısı bizə məhkəmədə müəyyən olundu. Və bununla əlaqədar bu azmış kimi məhkəməmiz gedə-gedə 5-i 12-ci ay 2017-ci ildə həmin bizim bu qohumumuz Aydəmirov Abbas Əli Abbasoğlu dostu dediyinə görə dostu Dadaşov Anar Sultanoğlu dövlət məmurudur, dövlət qvardiyasında işləyir və onun atası dövlət məmurudur, prezident aparatında şikayət və ərizələr idarəsinin müdürüdür. Bunu bizə bizim bu yaxın qohumumuz Aydəmirov Abbas Əli Abbasoğlu deyir. Satmışam, əcəb eləmişəm, kimə deyirsiz deyin. Hörmətli prezidentimiz, ali baş komandanımız, göydə Allahımız, yerdə də siz prezidentimiz. Biz sizə güvənirik. Biz sizə arxalanırıq. Biz dövlətimizin sadiq məmurlarına arxalanırıq. Biz hörmətli xanımımız Mehriban xanıma, Heydər fondunun prezidentinə və şəxsən sizə hörmətli prezident arxalanırıq. Ondan ötəri ki, biz 2008-dən 2019-cu ilə qədər qocalı, yaşlı, cavanlı hamımız qalmışıq məhkəmələrdə. Yasamal rayon məhkəməsinin hakimi Sərdar Mehrəliyev Fuad Babayevlə Yasamal rayon məhkəməsinin hakimi birləşərək bizlərdən xəbərsiz. Bizə bildiriş gəlir evə ki, məhkəmədə olmalısınız 14.06.2018-ci ildə. Biz hamımız məhkəmədə ola ola bir mülklə əlaqədə 14.06.2018-ci ildə Fuad Babayev, Dadaşov Anar Sultanoğlu ilə və bizim qohumumuz mərhum Hüseynov Şəmsəddinin ailə üzvləri üçün naturada bölgə etmişdir. Bu da qeyri-qanuni pozuntudur. Bundan başqa 5.12.2017-ci ildə möhtərəm hakim Sərdar Mehrəliyev və Fuad Babayev birləşərək bizim qoydurduğumuz həbsi götürərək Dadaşov Anar Sultanoğlu ilə və Aydəmirov Abbas Əli Abbasoğlu üçün şərait yaratmışdır ki, bunlar alqı-satqıya geçsinlər. Bunlar hamısı bizə məhkəmədə müəyyən olundu. Və bununla əlaqədar biz dəfələrlə çıxarışları ləğv eləmişik, dəfələrlə Ali Məhkəmədə, Apellyasiyada, Yasamal rayon məhkəməsində 2008-ci ildən düz 2019-cu ilə qədər, bugün 10-u yanvar 2019-cu ilə qədər
dəfələrlə 2009-da, 2015-də, 2014-də, 2013-də dəfələrlə çıxarışda ləv olunduğu halda Aydəmirov Abbas Əli Abbasoğlu yenə də öz bildiyini eləyərək bizim mülkümüzü babamızdan biz vərəsələrə qalan 5300 kvadrat metr tikili və həyət torpaq sahəsini tanımadığımız, bizlərlə qohumluq əlaqəsi olmayan, bizlərlə qohumluq əlaqəsi olmayan, özünü dövlət məmuru hesab edən Dadaşov Anar Sultanoğlu üçün şərait yaratmış və onlar 5-12-ci 2017-ci ildə alqı-satqıya getmişlər, bizim məhkəməmiz gedirlər. Hörmətli Prezident Ali Başkomandanımız, biz şəxsən, vərəsələr, sakinlər, məcburi köçümlər, üzümüzü şəxsən sizə tuturub, bizə yardımcı olasınız. Bizlərə hədə qorxu gəlirlər ki, Dadaşov Anar Sultanoğlu dövlət qvardiyasında işləyir, onun atası prezident aparatında işləyir. Görün, sizin başınıza nə gəlir. Niyə əsasən? Ona görə ki, biz onların nə mülkünə, nə evlərinə, nə torpaqlarına gedib girməmişik. Bunların da hamısını Yasamal rayon məhkəməsinin hakimi Sərdar Mehrəliyev, Fuad Babayev, apellyasiya məhkəməsində Xumar xanım Mərdanova həyətdə baxış elədi, evlərə baxış elədi, nə üçdə bir, nə üçdə iki yoxdur. Ancaq gedib qətnamədə, qət etdi də, qət eləyir ki, bu mülk 36 yaşlı, özünü dövlət məmuru hesab edən Dadaşov Anar Sultanoğlundur. Niyə əsasən? Niyə əsasən ki, burada yaşlılar var, ağbirçəklər var, ağsaqqallar var, 80-85 yaşında Musa kişinin, böyük nəvəsinin 92 yaşa olduğu halda, yaşı olduğu halda, nəticəsinin 65 yaşa olduğu halda. Niyə əsasən biz tanımadığımız, bizlərlə qohumluq əlaqəsi olmayan Dadaşov Anar Sultanoğlu bizim babamızın mülkünə yiyələnməlidir. Həmin çıxarış çıxardı öz adına. Biz xahiş edirik ki, çox artıq dərəcədə xahiş edirik ki, biz bu yaxınlarda birinci vitse prezident Heydər Əliyev fondunda olduq. Təcili bizim həyətə, evlərə, Mehriban xanımın göstərişinə əsasən gəldilər həyətə, baxış elədilər, evlərimizin şəkillərini çəkdilər, həyətin şəkillərini çəkdilər və bizə bildirdilər ki, burada yaşamaq qeyri-mümkündür. Bura uçulur, dağılır, 200 ilin evləridir. Mən çox xahiş edirəm. Bizim yaşayışımız insan yaşayışıdır. Savetski, bütün ərazi sökülüb gedir. Bir dənə bizim mülkdən başqa, bu ərazidən, həyətimizdən başqa 200 ilin evləridir. Mən hörmətli bir zəng, İlham Eydəroğlu Əliyev, sizdən artıq dərəcədə xahiş edirəm. Çox xahiş edirəm Mehriban xanımdan. Bizə yardımcı olun, bizə köməkli eləyin. Bizim hüquqlarımı pozmasınlar, bizlərin hüquqlarını pozmasınlar. Bizlərin konstitusiyon hüquqlarımızı pozmasınlar. Azərbaycan Respublikasının konstitusiyasının 127-ci maddəsində yazılır ki, hakimlər sərbəstdir. Hakimlər özləri müstəqildirlər. Çıxartdığı qərarlar da düz olmalıdır. Niyə görə hakimlər bizim kimi sadə Azərbaycan Respublikasının vətəndaşlarının hüquqlarını pozmalıdırlar? Niyə əsasən? Biz çox xahiş edirik dövlət prezidentimizdən, dövlət məmurlarımızdan bizlərə yaxından köməkləyə dəfələrlə ərizələr yazmışıq. Ərizələrimizə baxmırlar, bizləri insan yerinə qoymurlar. Mən çox xahiş edirəm. Bir də bizim bu yaxınlarda hazırlaşırıq Ali Məhkəməyə kasasiya şikayəti verməyə. Ondan ötürü ki, bizim hüquqlarımızı pozurlar. Əgər bizim hüquqlarımız Ali Məhkəmədə yenidən pozulsa, biz yuxarı distansiyalara, Konstitusiya Məhkəməsinə və oradan da Avropa Şurasının Məhkəməsinə müraciət edəcəyik ki, niyə əsasən tanımadığımız, bizlərlə qohumluq əlaqəsi olmayan bir insan özünü məmur hesab eləyərək, məhkəmə yolu ilə məhkəmələrə təzyiq edərək bizim babamızdan bizə qalmış 5300 kvadrat torpaq və tikili evləri əlimizdən alsınlar. Onunla əlaqədar biz vərəsələr, sakinlər hamılıqla, yetdilliklə yazmışıq, qollarımızda çəkmişik Heydər Əliyev fonduna. O da bizim ulu babamız. Allah rəhmət eləsin Heydər Əliyevi. Biz fonda, Heydər fonduna, mərhum Heydər Əliyev fonduna
mülkümüzü təhvil veririk. Ondan ötəri ki, biz, baba demiş ona, biz ulu öndərimizə Allah qəni-qəni rəhmət eləsin. Biz ona babamız demişik. Biz də razıyıq ki, qoy ulu öndərimiz Heydər fonduna bizim mülkümüz, babamızdan qalan mülk 5300 kvadrat ərazi belə hörmətli prezidentimiz sizin simanızda Mehriban xanıma can sağlığı, uzun ömür dövlətimizin sadiq məmurlarına can sağlığı. Biz çox xahiş edirik. Bizə yaxından köməkli edin, dəstək verin. Ki, qoymayın ki, kimlərsə vəzifəsindən sui-istifadə edib bizlərin konstitusiyon hüquqlarımızı pozsunlar. Dəfələrlə çıxışlarınızda deyirsiniz, biz Azərbaycan Respublikasının xalqına kömək etmək lazımdır. Dövlət məmurları və onun balaları xalqımıza köməkli eləyin. Bunları bu bəzi işbazlar, bəzi özlərini yuxarıdan aparan, özlərini dövlət məmuru hesab edənlər, hörmətli prezidentimiz, Ali Baş Komandanımızın sözlərinə məhəl qoymurlar. Özlərini yuxarıdan aparırlar. Yox, biz də insanıq, biz də Azərbaycanlıyıq. Bizim də haqqımız var ki, bu torpaqda yaşayaq. Bizim balalarımız, nəvələrimiz, nəticələrimiz var. Axsaqqal abicəylərimiz var. Biz çox xahiş edirik bir daha. Bizim əgərləri, konstitusiyon hüquqlarımız pozulursa, biz 7 illiklə mərhum Heydər Əliyev fonduna verməyə mülkü razılıq veririk. Onun əlaqədar biz yazılı surətdə şikayət ərizəsi yazmışıq və orada da öz qolumuzla təsdiq eləmişik ki, doğrudan da bizim də babamız sayılan, bizim də babamız olur. Ulu öndərimiz Heydər Əliyev Əlirzoğlu'na fonda təhvil verir. Çox xahiş edirəm bir daha artıq dərəcə. Mən bütün vərəsələrin, sakinlərin, məcburi köçkünlərin adından çıxış elədim. Hörmətli prezident, Ali Baş Komandanımız, çox xahiş edirik. Hörmətli Mehriban xanım, xahiş edirik. Bizim bu şikayət ərizəmizi nəzərə alasınız. Bizə yaxından köməkli eləsiniz, dəstək durasınız. Sağ olun, çox sağ olun.